müxalifət də, müxalifətçi mətbuat da, mətbuatın da müxalifəti var da. İktidar da, polis də, hamı cəmləşdi. Bəli, bəli, hamı mən eşidirdim bu. Müxalifətçilər dedi ki, müharibə başlayır, biz prezidentin yanındayıq. Bəzisi də deyirdi, biz əskərimizin yanındayıq, prezidentin adını çəkmirdik. Bundan mən yəni, çox sevinirdim ki, elə də hamı dayandı, cəmaat necə produkt aparırdı, necə cəmaatın produktu müdafiə naziri buraxmırdı. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arıbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Mən öncə icazə verin. 2014-cü ildə mənimlə bir Kəlbəcər rayonunda erməni terror təşkilatı ilə döyüşərə şərak olan Cəbrayıl rayon sakini Həsən Həsənova, eləcə də bütün vətən uğrunda, torpaqlarımızın azadlığı uğrunda həlak olan bütün əskər və zabitlərimizə həlak olan Allahdan rəhmət diləyim. Yaralı qazilərimizə şəfa, can sağlığı arzuluyum. Bəli, Kəlbəcər, mən Kəlbəcərdən anadan olmuşam. Mənim atam, babam, hamısı o yerdə doğulub. Burada mənim də evim var. Mən Qarabağ müharibəsi başlayandan Azərbaycanın ilk qaradılan hərbi hissəsində olmuşam. Reydur Batalyon, Kəşfiyyat Batalyonunda Kəşfiyyat Qrup komandiri olmuşam. Kəlbəcərin işğalı ilə, Qarabağın işğalı ilə heç çox barışmamışam. 30 ildir mən mübarizə aparıram. Bu məqsədə də hər il mən Kəlbəcərə getmişəm 98-ci ildə. Ay 2014-cü ilə qədər. Dilqəmməm, neçə ildən bir gelirdiniz? Yoxsa məyən xüsusi bir iş mi var idi, onun üçün mü? Yox, Kəlbəcərdə hər il də getmişəm, 2 ildən bir də, yəni 98-də getmişəm. Sonra 99, 2005, 2007-də 2 dəfə, 2009, 2011, belə-belə. Çünki sizin videolarınız bizim. Kəlbəcər haqda məlumatları xalqımıza, devlətimizə yəni, çatırım orada olan ermənilərin törətdiyi vəhşilikləri, bizim atababalarımızın qəbirlərini, məzarlarının qazılması, insanların yəni, sümüklərinin çıxardılması. Və arzum bu olur ki, biz yəni, Kəlbəcərin azad olunması uğrunda, yəni mənim də belə deyək, gücüm buna çatıb. Mənə də, jurnalistə də, traktoristə də, rəisə də, yəni hər bir azərbaycanlı mübarizə aparmalı, yəni çobandan tutun prezidentə qədər. Mən də yəni döyüşçü olduğum üçün başardığım qədər bu yolda yəni öz mübarizəmi apardım ki, yəni bizim torpaqlarımız azad olunsun. Bax, həmin gün ki, siz Kəlbəcərdə ermənilər tərəfindən girov götürüldünüz, hadisə necə baş verdi, həmin vaxt necə oldular, sizi gördülər? Sizin orada videolarınız da yayılmışdı, həmin vaxtda çəkmişdiniz, göndərmişdiniz həmin ərazidə olduğunuz müddətdə. Bax, necə oldu sizi ermənilər gördü? Biz öncə Kəlbəcər rayonunun bir neçə kəndində olduq, yəni orada çəkiliş apardıq. Dağıntıları, yəni Kəlbəcərin Dəmirçi damı, Qanlı kəndi, ermənilərin Çəpli kəndində təzə hərbi hissə tikiblər oranı. Bu üzü belə Çiçəkli dağına qədər, oradan da Qamışlı kəndinə yenilmiş, Qamışlı
Tərtər çayına yendik böyük şəhri dağından. Sonra tüneldən keçdik bizi o tərəfə. Qoturu dərəsi deyirik biz ora. O zonaya. Orada bir erməni ilə qabaqlaşdıq. Yəni mən yox, Həsən erməni dilində bilirdi. Hələ oldu ki, bu erməni də bizlə gedəsi oldu. Bu dağ yoldu, o da Kəlbəcərə gedirdi. Biz Kəlbəcərin bizim kəndə çatanda, Şaplar kəndinə, orada uşaqlar dedi ki, su lazımdır, su içmək istəyirik. Mən oralı olduğuma görə yerimi bilirdim, göstərdim, dedim, gedin orada bulaq var. Bulaq mənim babamın bulağıdır. Babamın babasının bulağıdır, əsgər bulağıdır. Yəni ona... Hədəb onu, dedim, gedin orada bulaq var. O bulaqdan su götürün, mən öncə yenim kəndə, yəni mən kəndi tanıram da oralıyam. Əgər sakitçilik olsa, heç kəs olmasa, bir balaca ocaq qalayacam, siz gələrsiniz. Həsənlə bu erməni getdirər suya, mən də yendim, getdim kəndə. Gördüm, sakitçilikdir, mən bir balaca ocaq qaladım, püskü çıxdı. Bir neçə dəqiqədən sonra Həsən gəldi, bu Şahbaz da yanındaydı. Mən soruşdum, o birisi necə oldu? Dedilər, onun qarnı ağrıdı, qaldı orada. Bununla da ağrıdı. Biz yendik, yəni Kəlbəcərə. Biraz da Kəlbəcərdə ora buna çəkiliş elədik. Sonra elə oldu ki, bizi orada bir arvat gördü. Erməniydi, eləmə o qadın orada? Hə, qadın erməniydi. Görəndə mən dedim, beşləri yığın, durun gedək. Birinci, bu Şahbaz, yəni mənim belə də icazəm olmadan bu qaçdı. Həsən mənə dedi ki, bu qaçdı, getdi. Mən də Həsənə dedim, gedə onun arxası ilə qoyma qaçada, tut onu. Hara qaçırdı Şahbaz yəni? Niyyəti nə idi, məqsədi nə idi? Da nə bilim, yəqin qorxdu, nə nədirsə, bu yüz aşağı qaçdı. Qayıtmaq istəyir. Hə də belə qaçdım. Bu yendi çaya, bunun arxası ilə Həsən yendi, Həsənin arxası ilə mən yendim. Yəni bunu biz tapa bilmədik. Ancaq Həsənlə mən görüşdüm. Yəni işarə elədim ki, çaydan keç, çıx meşiyə. Mən özüm də oralara baxdım, Şahbaz yox. Mən elə bildim, bu meşiyə qalx. Yəni həmin ərazi, çayın qırağı, böyük, qalın meşəlikdir. Mən də çıxdım, Həsəni tapdım, bunu tapa bilmədi. Həsən Şahbaz tapılmadı. Gecəni də, yəni Həsən inatkarlıq elədi. Mən dedim, çıxmaq lazımdır aradan, çıxıq gedək, dedi, yox. Şahbaz tapmamış, mən getmirəm. Belə də qayıtdıq, çayın qırağını gəzdi, ora-bura. Məsələn, bunu tapa bilmədi. Həsən demə, bu elə qaçıb ora gedən kimi gedib keçib hələ. Ermənilər onu tutub, gecə ilə də Mardakir, nə bilim, Xan kəndi, başqa yerlərdən o əyəni gəlib ərazini alıb mühasirəyə. Birinci mühasirədən çıxdıq Həsənlə. Bizdə Qaraxanın meşəsi var. Oradan da çıxdıq, ikinci yerdə mühasirəyə ala bilmədilər. Çıxdıq, üçüncü Qızıl Mədənində. Artıq vəziyyət gərginləşdi, orada da atışma oldu. Ancaq mən Həsənin, yəni həmin vaxtı Həsənin vurulduğunu görmədim. Mənim yanımda olmadı. Çünki orada elə yer idi ki, başqa vəziyyət yarandı. Mən yenidən bir də qayıtdım Kəlbəcərə, imkan vermədilər. Həmin vaxt ucaq iki dənə də vertoliot gəlmişdi. Elə birinci gündən iki döyüş vertoliotu, BTR. Bir kuruqda mən Kəlbəcəri gəzdim. Yəni Həsənlə mən çox narahat idim. Çünki Həsən cəngavər oğlan idi. Ancaq Həsən Kəlbəcəri tanımırdı. O əraziyə bələdçilik yox idi. Bilmirdi ermənin postları haradadır. Mən neçə illə gedib gəldiyimə görə bilirdim. Yenidən qayıtdım həmin əraziyə ki, Həsənlə nəsə bir mənim yanımda məlumat verim.
Orada da balaca duman idi, duman çəkildi, riski. Baxdım, dumanın arxasıyla bir salyut gəldi, həmin əraziyə mən çatırdım. Çaldılar mənə müasiriyə, orada da mənə tutdular. Tutu deyəndə çıxdı daşın üstə çağırdı ki, Həsən bizdədir, Şahbaz bizdədir, Həsənin qolunda göy sahat var, silahı var, belə falan. Mənim də ayağımdan askol dəymişdi, snaryadın, bu BTR-in askolcusu qayıya dəyib ayağıma dəymişdi, bir də böyrümə girmişdi burada. Böyrüm elə deyildi, ayağım dadım bəş şişmişdi, yeriyə bilmirdim. Bu Həsənə görə də, bu Həsəni deyəndə mən, yəni Şahbaza görə yox, amma Həsənə görə silah attım. Mənə dedi, o şimdi güllə atmaq bez paleycindir. Atsan səni də öldürəcək, adamların da bizdədir. Mən bilmədim Həsənin ölümünü. Yəni Həsənə kömək məqsədi ilə mən təslim oldum, yoxsa olmayacaq. Həsənlə ayrılandan sonra 4 gün çəkdi mənim tutulmağım. Belə də Qırmızı Xaç komitəsi gəldi, gətdilər məni Xankəndinə. Yəni tutulan vaxtı heç kəs məni, yəni həqiqəti demək lazımdır. Yalanla şər böhtan mənim xoşuma gəlmir. Heç kəs mail vurmadı. Yəni mən təpkiləsinlər, döysünlər, belə şeylər olmadı. Bunların generalı da gəldi, əsgərləri, bir 200-ə yaxın əsgərləri var idi. Mühasisdə belə. Şəkil çəkdirdilər mənə. Mən durdum, qılqabı şəkil çəkdirdilər. Ora bir futulka Coca-Cola gətirdi. Vafli, mafli, hamımız yedik onlarla bir yerdə. Oradan gətdilər Xan kəndinə. Bu mənə, yəni, belə də barmağımı qırdılar, sonra işgəncə verdilər, bu hamısı Xan kəndində oldu. Nə qədər müddət sonra baş verdi Xan kəndində həmin hadisələr? Bir il, bir il bizim istintaq getdi də. İyun ayından ta dekabr ayına qədər, yəni istintaq getdi. Bir də görüntülər yayılmışdı, məhkəməyə sizi gətirdilər, yəni çox yobuz şəkildə. Bax, o zaman onlar necə baş verirdi? Onlar da o, cavan, onların spesturur basıydı, dartır da belə, hə, özlərin göstərirdi. Tilqan müəllim, ümumiyyətcə sizin... Ölmək, öldürmək, söhbəti mənim heç fikrimə yox. Mənim, yəni əsas fikrim, elə o momentdə də, qol burulanda da, başıma silah deyiləndə də, yəni bu, onlar oyun oynayır da, belə mənə xox gəlir. Mənim əsas fikrim Həsən idi. Mən Həsənlə çox narahat idim, ona görə bir dənə Allaha yalvarırdım ki, yəni Həsənə işin olmasın. Sonra Krasın Kris gəldi, mənə dedi, siz neçə nəfər idiniz ikinci gün? Mən ona dedim, 4 nəfər. Yalandan dedim 4 nəfər. Dedi, yaxşı. Askerov, Quliyev, Qasan. Askerov izdəyiz, Quliyev izdəyiz, Qasan Mjortvi. Açitvörtü idi, 4-cü xana. Dedim, o yoldan qayıtdı. Məncə məlumat tutdum ki, məsələ, Həsən ölü. Sonra başladı istintaq. Yəni, Həsənin ölümündən sonra mənim orada əyilməyi, mənim orada belə deyək də ikiyüzlü danışmağı, mənim orada onların ayağına yıxılmağı, mən bunu yəni ölüm onların üstün bilirdim. Siz bu tutuldu, bizim iş tamamilə yəni qarışdı. Yəni orada da tuturandan sonra əlbəttə ki onun başın tumarcası dövdülər ki bir iki də yumruq şillə vurdular deyim. Askerov, Frances, Frances. Xan kəndində dedi sizə əzab əziyyətlər Xan kəndində başladı da verməyə. Məsələn, hansı əzab əziyyətlər verirdilər? Məsələn, erməni xüsləti necə idi? Yox, orada mən sizə deyim ki, yəni məni təhqir eləyirdilər, yəni belə də soyundururdular, belə şeylər yox. Belə
Belə götürəndə elə belə dəqiq deyəndə elə başda kişi fasonda. Kişiyə nə cür işgəncə verir, o cür verir. Nə döyürür, dubinka ilə vururdu məsələ. Aş saxladılar. Mən 105-107 kilo idim. O müddətdə oldum 55 kilo. Bax, belə yollarla da. Hə, da yoxsa deyim, yəni, indi o döymək bir-iki dəfə döydülər, burdular, barmağımı bastılar, qırdılar bu barmağımı, bu bir barmağımı, başımı. Yəni, onlar elə belə, indi bizdə də polisə düşürsən polis deyir. Yəni, mən o onların döyməyini mən, yəni, elə belə sayıram. Xankəndində neçə il qaldınız? Yani Xankəndində bir il, dekabrın 31-i Azərbaycan həm məsəl Azərbaycanların həmrəylik günü mapajiz nömrə verdilər. Yanvar ayında da apardılar Şuşa türməsinə. Şuşa türməsi o vaxtdan bu yana Şuşa türməsi. Bəli, o vaxtdan bizimkilər Şuşanı azad eləyənə qədər mən Şuşa türməsində oldum. Şuşa türməsində günləriniz bax necə keçirdi, necə olurdu, gəlirdi mi? Ermənilər yenə orada aş saxlayırdılar mı? Yo, yalan danışmaq düzgün deyil. Yəqin bu efirə gedəcək. Bəli. Hə, bu efirə gedəcək, buna erməni də baxırıq da. Mən yalandan durum deyim ki, hər gün gəlirdilər, məni döyürdülər, yo. Gərək düz danışasın. Rəqəmən, bəs onu nədən əks etdirirdiniz? Yani sizi orada hansısa bir... Düzdür, müəyyən gəlirdi, müəyyən... Heç bir il Qırmızı Xaç Komitəsi mənə bir dənə peçen iş almadı. Bir il. Bir paşqat Qırmızı Xaç Komitəsi mənə sigaret almadı. Sonradan ermənilər mənə örgətdi, oranın türmənin rəisi ki, ara, bizim gücümüz çatmır, bizim pulumuz yoxdur, sana sigaret alaq. Sənə Qırmızı Xaç Komitəsi sana hər şey almalıdır, mənim adım olmasın, sən dabivas elə. Bu nə ermənidir? Erməni, türmənin rəisi. Bəli, türmənin rəisi, onların prokuraturası da gəlmişdi oraya. Hər 20 gündən bir nazor gəlib, yəni yoxluyurdular. Mən o prokurora dedim ki, tikaj diraz yediş suda, nu xətəb suşu, kupi paçki sigaret da, şu nimoj, o mat qalmış da, belə baxdı üzümə, yanındakılar da heç nə demədi. Bu gedəndən sonra türmənin rəisi dedi ki, sən bilirsən bu kimdir? Bu, yəni onların deyək də, Samadelini, buranın baş, Respublika prokuroru cüyada, sən ondan sigaret istəyirsən bu cüyada. Dedim, bə kimdən istəyim? Qapını bağladı, dedi, mənim adım olmasın. Qırmızı Xaç Komitəsi səni təmin eləmədi. Sən qırmızı xaçdan tut, biz də sən paddaş gülür. Sonra ermənilər də mənə paddaş gülədi ki, siz produkt olmalısınız, bizim pulumuz yoxdur sigaret arada, kömək edin. Belə-belə təzirədən bunlar ispisok tutdu, başladılar 20 gündən bir produkt, sigaret, nə bilim də, nə lazımdır. Belə Qırmızı Xaç Komitəsi gətirirdi, ermənilər otururdu. Karofkanı qoydular stolun üstə, açırdılar, peçənliklən tutdum, konfetə kimi hamısının kağızı soyulurdu, yəni onunla qanun şəhri yoxlanırdı. Sonra yığılırdı karofkaya, verirdilər mənə, mən də qoydum, məsələ apardım kameraya. Müddət ərzində Şahbazdan bir yerdə qalırdınız mı, yoxsa görüşürsünüz? Yox, qalmadı. Ayrı-ayrı? Ayrı-ayrı qaldı. Siz Şuşadaydınız, bəs o haradaydı? O da başqa kameradaydı. Yəni, eyni yer Şuşa şəhərindəydi. Bəli, o da Şuşadaydı, o da ayrı kameradaydı. Onun məsələsini orada qoydular. Yəni, Qırmızı Xaç Komitəsi, o insan hüquqları ki, bir yerdə qalın. Yəni, mən atqaz elədim. Belə ki, hə, onu toxun. Mən atqaz elədim, qalmadım. Çünki, həmi dar kameradır. Həmi mənə, yəni, ehtiyac deyildi orada. Mən balaca uşaq deyiləm də arxam. Bax, sonra bax, Azərbaycanda gedən proseslərdən məlumatınız olurdu mu? Bəli, mən də ora gedəndən sonra mənə radio verdilər. Mən radioda bütün proseslərə qulaq asırdım. Məsələ,
Gəncə hadisələri, sonra Nardaranda baş verən hadisə, bizim Neftçidə olan hadisə, düzdür, bunlar mənə çox təsir edirdi. Ki, gərək, real Azərbaycanda belə xoşa gəlməz hadisələr baş verir. Dünya birliyinin Azərbaycana təzyiqlərin, hamısını izləyirdim. Necə təzyiq edirlər bizim deputatlara, bizim prezidentimizə. Avropada 2017-ci il idi səhv eləməmsə, bizim prezidentə cənab İlham Əliyevə verilən suallar ki, orada sən nəyə görə Türkiyə ilə Rusiyanın arasında əlaqələri yaxşılaşdırdın? Hələ belə dedik, gərək qoyaydın bir-birin yaxasından tutub bir-biri didəydilər. Mən onların nə cür deyir, elə deyirəm. Onun verdiyi cavab ki, bizlə qardaş dövlətdir, Türkiyə, Rusiya. Sonra Amerikada olan söhbətlər. Bəs ermənilər necə reaksiya verirdi bütün bu? Bax, məsələn, bu proseslər, onlar da sizlə birlikdə qulaq asırdılarmı? Bəli, o. Deyirdilər belə öz aralarında. Bəli, Dağlıq Qarabağda iki sort erməni var. Biri tarixən orada yaşayan ermənilərdir, bizlə birgə. Biri ora yerləşdirilən Yerevan ermənilərdir. Necə idi onların bir-birindən xüsusiyyətləri? Çox pis. Demək, Dağlıq Qarabağda yaşayan ermənilərin əsas məqsədi Azərbaycanla barışmaqdır. Mən bunu onun, yəni, adlarını da deyə bilərəm, ancaq ehtiyac deyil. Ki, hər dəfə razı-razı mənlə görüşəndə onlar nə cür o keçmişi xatırlayır, nə cür atalarını danışdığını deyir. Ancaq çox təəssüflər olsun ki, orada Qarabağ həmi torpağı işğal olunub, həmi ermənilər əsarətdədir, Qarabağ erməniləri. Bu Yerevan erməniləri, məsələ, prokuraturada özlərindən o samadini, prezident, nə bilim nələr, əsas yerləri bunlar tutub. Bu daşnaqlardır. Daşnaq terror təşkilatı 20-ci ildə Azərbaycanın torpağını işğal eləyənlər, Azərbaycan xalqını qıran daşnaqlardır ki, Sovet hökuməti gələndə bunlar qaçdı Amerikaya, Fransaya. Bu sərhədlər açılanda 90-cı ildə bunlar qaldırıbdır bu Qarabağ məsələsi. Daşnaqlar. Bunlar, o deyirlər, Qarabağ erməniləri miting elədi. Onlar öz başını eləmir. Orada bilsən nə qədər o yer erməniləri öldürüblər, onların qadınlarının başını oynatıblar, onların əksəriyyəti qaçıb Qarabağ erməniləri. Onların Yerevan erməniləri. Bəli, Yerevan ermənisidir. Hamısı. Ser Sarkisyan, bizdə deyirlər, Qarabağ erməni. Ser Sarkisyan, Gorus ermənisidir. Deyəm, mən bunda haradan əsaslanırsınız? O Qarabağ erməniləri danışırdı. Hansı ki, nazordu, afsirdi. Yəni, bu öz başlarına gələn hadisəni bunlar, bax, belə məizah edir. Bu gün onların bəlkə də mən sana deyirəm ki, onlar bu müharibəyə sevinir. Yaxşı oldu ki, bu torpaqlar Azərbaycan gəldi. Bunlar acından ölür. Bunların pulu yox, bunların şəraiti yox, bunların iş yeri yox. Strolkada fəhlə işləməkdən ötər, əgər bir yer tikilirsə, kimsə, məsələ, elə bir ki, rəis, o Bako Sayıqyan, Arayı Qarutunyan, nə vəziyyətdədir bunlar? Özünü doğrayan erməni olub orada, biri mağa danışdı, dedi, gəlir evə, uşaq deyir ki, ata, mağa bir kür ət istəyirəm. O da işləmir, eləmir, daha cədəmdir. Gedir mağazinə, o bir ermənilərə deyir ki, uşağım acından ölür, mağa bir kür ət verin də uşaq ət istəyir. Onlar da vermir, o da bıçağı götürür, başlayır özünü doğramağa. Yəni, bunu Dağlıq Qarabağda olan ermənilər? Bəli, bunu Dağlıq Qarabağda olan yerli ermənilər eləyir. İndi bax, orada Zapravka Yerevan ermənisinin əlində, böyük mağazinlər Yerevan ermənilərinin əlində, o Praduq, Muraduq. İndi gör, Qarabağ ermənisinin icazəsi yoxdur ki, bir inək saxlasın, onu kəssin, satsın. Əgər inəyin varsa, aparıb təhvil verməlisən ora. Niyə görə verməlisən? Qoymurlar, manipuliyadır. Yəni, ət mağazinləridir, ferma kimi yaradıb, hamısı Yerevan, Gorus, o xaricdən gələn məsələ ermənilərindir.
Orada bizim cənab prezident bir dəfə pamoyu mənə eşitdim, dedi ki, Qarabağ erməniləri mənim vətəndaşımdır, Azərbaycanın vətəndaşıdır. Bu onlarda bir, belə bir sevinç yaradırdı ki, anujenidir, yəni bu belədir də. Amma o birləri, o Yerevan erməniləri, Əliyev diktaturdur, Əliyev istəyir erməni xalqını tamam qırsın. Yəni, o yerli əhaliyə imkan vermirlər ki, yəni orada Azərbaycanın xeyrinə belə nəsə danışsın. Biri mənə pasportunu gətirib, o söhbətdən sonra. Qırmızı Sovetin pasportudur, deyil ara bax, mən qrajdan Azərbaycanın vətəndaşıyam. Dedim, pasportu bərk saxla. Sən bu pasporta görə Azərbaycan sənə medal verici, pul verici. Deyir, yox, saxlayıram. Bu döyüş başlayanda, yəni səhər-səhər hadisə ki başladı, bizim artilleriyalar atıb yaxınlaşanda, şuraya bizim raket düşdü, bombardır düşdü. Bunun biri yaxınlaşdı ki, bax, sən səsəbir elə, bu mayordur. Gör, bu insan nə qədər qorxubsa, bunun nə cür təşvişə düşür. Xorçuqanı açıb bu məndən soruşur ki, nədir, nə olub ara, nə olubdur, nə olub askerov. Dedim, mənə tər nə olub. Sən bilmirsən, nə olub, Allah evin etsin. Mən də biraz, mənəm şehir pasanzad belə də yansı verəm. Bir getdi, sonra götdüm karandaşı yazdım ki, soruşursan məndən nədir, nə olub? Qapı bağlı, Portuşqadan sənə nə deyim? Nəsə gəlib, səmalarda fırlanır, sonra salır, nəsə gəlib, səmada vız-vız eləyir, sonra salır, parta-partı, Qalisyan, adı Qalisyan. Ki, yəni o vız-vız eləyən biz o vaxt görməmişik, bu təzə çıxıb iti qova. Gəlib fırlanır, vız-vız, sonra parta-part. Bunu 4-5 kupleti yazdım, verdim buna. Dedi, bunu neyim? Dedim, apar. Azərbaycan dili bilən ermənilər var. Burada Azərbaycan məktəbində dərs keçən müəllimələr var. Azərbaycan dilini qramı dedim, apar onlar tərcümə eləsin ermən dilinə. Sonra oxuyarsan. Bu prosesləri həmişə izləyirdim. Çünki insan... Bax, müharibə başlayan vaxtı ki, o dedi, bayaqdır, qeyd elədiniz ki, səslər eşitdiniz. Bax, keçən dəfə bizim bir ay təxmini əsrikdə olan Amilə də o eyni suallar verdim. Bax, nə hisslər keçirdiniz? Ümid var idi mi sizdə ki, Azərbaycan əskəri gəlir? Siz bu 6 il yarımlıq əzab əziyyətdən qurtulmağa bir az qaldı. Bax, bu barədə ümid var idi mi sizdə? Yəni, hansı hisslər keçirdiniz? Bilirsiniz, mən, yəni, mənim az yaşım yoxdur. Azmaz da dünya görüşüm var. Yəni, ümitsiz orada yaşaya bilərdi. Belə götürək bizim o 18 yaşında Maradoy əsgərlərimizin ümidi ola bilməzdi. Biz yaxşı olurdu, onda bilərdim ki, amanca prezident deyirdi ki, kimlə görüşürdü, deyirdi, Qarabağ bizimdir, biz ora qayıdacaq, bizim ordumuz var. Yəni, o ATƏT-in Minsk qrupu ilə cənab prezidentin də olan söhbətlərin sonradan bizim yəni, hökumət, prezidentimiz, xarişlər nazirimizin ATƏT-in Minsk qrupunun yəni, başarıqsızlığı haqdakı söhbətlər deyirdi ki, 30 ildə heç bir irəliləri şey eləyə bilmədi. Qonaq kimi gəldi, getdi, bizə lazım deyil. Müharibənin yaxınlaşıbdır, az qalıb. Belə-belə də... Həmin gecə nə baş verdi? Bax, o bizim Azərbaycan ordusu dediniz, atırdılar, səsləri eşidirdi, türmədə olamaq. Necə oldu sizi Şuşadan apardılar? Artıq onlar qaçmağa başlamışdı məhəmin an. Bəli, onlar demək olar ki, Şuşada yəni çox müqamət göstərməmişdilər, qaçmışdılar. Hara apardılar sizi Şuşa türmə? Bizi Şuşadan, bizi Gorsu apardılar. 10 gün Gorsu'da qaldıq. Sonra Gürcistan apardılar Yerevan'a, bu Gürcistan tərəfi olan sərhəddində bir türmə var idi ora. Türmə də tamam boş idi, orada mən birinə soruşdum, dedi hamı ki... Əzab əziyyət verdilər mi ki sizə ki, bəsə Azərbaycan əsgəri gəlir, sizi azad eləməyə, yəni bunun heyfini çıxdılar mı az olsun? Yo, yo, yo. Haqq üçünə, yəni türmədən mənim sumkam da var idi, qolum bağlandı, sumkamı da o Qarabağ ermənisi götürdü. Qoydu ora, hələ mən, yəni bilmirdim də mənə hara aparırlar.
Hala kulağıma da dedi, şimdi Prijiva Yaskarov dedi, skoro te domo budiş. Kapının ağzında bana dedi, eve gidersen. Da başka şey fikirleşme. Sonra paralar görürse, görürsen Yerevan'a. Yerevan'dan da yine kaytarlar görürse, oradan Xan kendine. Xan kendinden tezden kaytarlar. Yine görürse, yine Yerevan'a verdiler. Rusya'nın sürsever, sürh meramlı kuvvetlerine. Yani o türmede iş... Ne de işittiniz ki, mesela Azerbaycan'a kaytarırsınız? Hemen anda hansı isterdiniz? Yani ne söyledin? Ben radyodan işitirdim, Ermenilerin danışığını işittim. Hakçı dedi ki, Azerbaycan, Ermenilerin 160 askeri girov düşüb. 40 nəfər mülkü əhalisi Azerbaycanda girovdu. Hatta bir ermeni kızına bizim asker sual verdi ki Tiço deyoloşuz deyorsa, eto maya zemli. O da dedi, dobro pajal vas svayr zemli. Yani plen düşen araba kızı. Hocam, yani evvel değişmek istemirdiler. Ermeniler de orada ne arazılığı edildi. Mənle danışanda ki bu Paşinyan 7 ermeni var idi bizde de girovu döyüşdən qabaq. Deyirdiler onlarla değişir, o deyirdi yox. Biz onu dəyişənməliyik. Bu ermənilərdə də böyük narazılıq yaratmışdı ki, yani nəyə görə dəyişmirsən? Yəni bir yedi erməni sən nə sayırsan da öz millətini niyə belə təhqir edirsən? Sonra erməninin radioda çıxışından sonra orada bərk söz söhbət oldu. Hətta mən erməni rus dilində qazeti muhabirlər görünə yazır. Bağdasaryan buradan radio ilə müraciət edir ki, Paşinyan, Askerov, Şahbazı bırax, bizi bıraxsınlar. Hə, buna da bunlar reaksiya belə verir. Ancaq 100 nəfər plendə uca mən bilirdim ki siz qayıdacaq. Hə, uca biz qayıdacaq. Daha get-gedə də onların plenləri artdı. Yəni bunlar siz o birinci ölüm idi orada olan. Sonradan mən bildim ki o orada ölüb. Yəni biz mən orada adam öldürməmişəm. Nə də Həsən öldürməyib. Şahbaz da birinci tutulub. Bunlar adı. Orada o kadar adam yığıblar, özleri öldürdü, koydu bizim üstümüze. Yani göz siz hemen vaxtı ermeni öldürmüşsünüz ha? Ha da güya mən Sibirşan, Letni, Rebionik öldürmüşəm. Güya orada mayor ölüb, güya orada biri başka her bir 4 nəfər. Yani ölüm, bunu yalanlan. Bizim müdafiə nazirimiz General Zakir Həsənova. Bizim o balaca əskərlərimizə, bizim zabitlərimizə, bizim Azərbaycan xalqımıza, mətbuat işçilərinə, bizim müxalifətçilərə, hamıya mən yəni öz minnətdar olmaq istəyirəm ki, həmin devirdə ermənilər çox sevinirdi ki, Azərbaycanda bu müharibə başlayanda yəni müxalifətçilər bir yana çekici, müxalifətin mediası başqa söz deyici, yan Azərbaycanda bir qatma qarşılıq olacaq, bunlar ondan istifadə edəcək, qalib gələcək. Ancaq bu onların gözündə qaldı. Müxalifət də, müxalifətçi mətbuat da, mətbuatın da müxalifəti var da, iqtidar da, polis də, hamı bir... Cəmləşdi, bəli, bəli, hamı mən eşidirdim, bu müxalifətçilər dedi ki, müharibə başlayır, biz prezidentin yanındayıq, bəzisi də deyirdi, biz əskərimizin yanındayıq, prezidentin adını çəkmirdi. Bununla mən, yəni, çox sevinirdim ki, elə də hamı dayandı, cəmaat necə produkt aparırdı, necə cəmaatın produktu müdafiə naziri buraxmırdı, bunlar mə çox güc verirdi. Bəli, ermən çörəyi sacın üstə yumuru koka gətirib verirdim. İşte, sən radioya qulaq as, müdafiə naziri deyir ki, ay cəmahar, bizə produkt lazım deyil, gətirməyin, bizə kalbasa, bizim hökumət özü ödəyir. Mən bunu radioda işləmişəm. Gör bizim, məsələ, hökumətimiz... Bir oldu da, hər kəs... Bəli, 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 birlik, mənim yadıma bir orada bir məsələ düşdü. Türkiyədir kimindir bu müxalifət hər bir dövlətdə var da. Biz bəzi insanlar deyir müxalifət düşməndir. Bu belə deyil. Müxalifət də dövlətin bir köməkçisidir da. Müəyyən nöqsanları açır, prezident də xəbər tutur.
Dansıçıların devrində Türkiyədə hələ parlamentdə bir-biri döydülər. Mən o vaxt yadımdadır. Deputatlar türklər. Birdən kimsə xəbər verdi ki, Yunanlar adanın ortasında bayrağı sancdı. Yunanın keşişi gəldi o Türkiyənin torpaqlarında adaya bir bayraq sancdı, özü də tutmuşdu oradan. Yarım saat keçmədi, tansı çillər vertolyotda promoy onun başının üstə durdu. Qapısı da açıq, Türkün ordusu göydən, yerdən, dən, o bir keşişin üstünə bəlkə 20 dənə kater getdi. Yəni orada bayrağa da püşdürər, bastılar kateri, apardılar. Sonra gəldilər, yenə məclisdə dava düşdü. Yəni dedi ki orada, böyün Türkiyənin torpağına təcavüz olunur. Şö, parlament dayandı. Hamı torpaq. Əgər torpaq yoxdursa, torpaq işğal olunursa, müxalifət kimə lazımdır? Ya iqtidar, ya jurnalist. Böyün bura bizim əlimizdədir, siz buradasınız. Bura ermənin əlində olsa, sən bura gələrsən. Deməli, bizə öncə torpaq lazımdır. Vətən lazımdır. Və bu birliyi Azərbaycan Bəli, vardır. Azərbaycan bu birliyin göstərdi ki, bir daha o Azərbaycanın düşmənlərinə göstərdi ki, Azərbaycanda müxalifət də ola bilər, prezidentin əleyhinə danışan da ola bilər, müxalifətçi jurnalist olan. Müharibə başladısa, qoyruq qırağa, hamımız hücuma keçirik.